İlləri əsrlərə, nəsilləri bir-birinə qovuşdurub bu əsrarəngiz musiqi. Simlərin naləsi mi bu səs, ya onu dilləndirən barmaqların sehri, əfsunu? Nədəndir hava kimi, su kimi gözünə, ruhuna hopan bu çalğıdan doya bilmirsən? Bu yol hardan başlayır? Cığırını kim açıb, kim olub bu böyük yolun ilk əbədiyyət yolcusu? Bir şəcərə, bir nəsil tar hikməti ilə uzaq əsrlərdən üzü sabahlara yol gedir. Kim daha çox şöhrət gətirib biri-birinə? Tar Mansurovlara, ya Mansurovlar tara? Bu musiqi kimliyimizin göstəricisidir. Bu hava könlümüzün səsi, intihasız dünyamızın çəmənzarı, dağı, ormanı, hayqırtısı, ah naləsi, bəxtiyarlıq simfoniyasıdır. Açılmaz qıfılı bəndlərin açarı, əfsunu yatır mizrabla simlərin qovuşuğunda. O sehirdən, əfsundan bizləri acah edən barmaqlara alxış. Əzizindən əzizi təki, tarını köksünə sıxıb, bir ürəyin səsini minlərə, milyonlara yetirən bu vərəsəliyi, tarixi yaddaşı günümüzə çatdıranlara, qalanlara sağ olsun, dünyasını dəyişənlərə, dəni-dəni rəhmət deyirik. Bizim nəsildə nə yaxşı olur? Nəsildən nəsilə, məsələn, mənim atam, babam, obursu, ulu babalarımız, hamısı nəsə deyiblər, o deyilən sözü yazılıb qalıb. O sallana yazılıb. Onlar o qalan deməli, yazılarda, məsələn, mən də indi bərə baxanda, indi o yazılar durur, o yazılar deməli, atama gəlib çatıblar, mən də atamdan sonra o yazılarını maraqlanmışam, öyrənim, görmüşəm ki, deməli, 7 nəsil, deməli, biz 7-ci, mən, qardaşlarım, mənim, məsələn, qədislərim, uşaqları 8-ci duruşa şəcərədə. Hə, bu da təxmini hesablamışıq, mən təxmini bilirəm, 1750-60, təxmini oralara gəlib çıxır. Atam bir daha xasiyyəti vardı, kim gələrdi yanına, yəni, məsələn, bu şeylərlə bağlı bu sualları soruşmazsa, biz də gəlib oturardı, özü oturardı yoldaşların onun stolun qırağında, divan oyandıydı, oturur divan, deyir ki, Mina, uşaqları çağır otursun, oturur orada. Bu söhbətləri edirdilər bunlar, deməli. Məsələn, bu danışırdı keçmişdən, zatdan, babasından, nesilindən. Biz də istər-istəməz eşidir, deyib. Atam danışırdı. O da haradan bilirdi, Məşəd Süleyman, mənim babamın əl yazmaları olub. Dedi, mənim babam, Məşəd Süleyman, xoş deyib yazmağı. Bizdən əvvəl, deməli, olub, mən gedirəm, deməli, axırdan əvvələ kimi bizdir, deməli, mənim atam biridir, mənim babamdır, Məşəd Süleyman. Ondan əvvəl gəlmiş idi Məlik, mən bu atamın babası, mənim deməli babamın babası gəlir çıxır, Məşədi Məlikin atası Ağa Salah, Çəhərdə meydan da var, Ağa Salah meydanı deyirlər, o da bizim meydandır. Hətta o deyəmək Çəhərdə 20-dən yuxarı mülkümüz olub bizim. O köpçülər məndə də hamısı intihası olar, indi geri almaq qeyri mümkündür. Deməli, Ağa Salahdan əvvəl Hacı Kərim və Hacı Mansur olublar. Yəni, mən təxminən 1750-60-cı illərdən bilirəm kimin nesli, haradan nəyəm. Yəni, təxmin hesablamalarla gəlir çıxır. Bəlkə də ola bilsin, bəlkə bu adamı daha çox yaşayıblər, bəlkə gəlib çıxır 1730-40-cı ilə bilmirəm. Elə bir yazılar var ki, orada, məsələn, doğrudan da çox şeyə, belə baxanda o zaman klasik, deyim, simfonik orkestrlər yox idi. Ancaq muğam idi, xanəndələr idi, trio idi. Deyirlər ki, Azərbaycanda 3 məktəb olub, Qarabağ məktəbi, Şuşa məktəbi, deməli, muğam, Şamaxı, bir də Bakı məktəbi. Konservatoriya kimi şov, əsas məktəb Bakı məktəbi olub, yəni ki, bilik, savad, əsr məclislər məktəbi. Şamaxıda, məsələn, daha çox poeziya fikir verilib.
Qarabağda əsasən ifa eləyərdilər, yəni ifaçı kimi. Atamın bütün arxivini hamısını aparıb vermişəm dövlət musiqi mədəniyyəti muzeyinə, vermişəm dövlət arxivinə. Bəhram Mansurov yaddaşından yazmışam, hamısını kitab şəklində. 85-ci ildən kişi rəhmətə gedəndən bu kitabı elə o nəşriyyatda yatıb, bu nəşriyyatda yatıb, orada yatıb. Mənim dostlarımın Allah sağa canı sağ eləsin, Sabir Rüstəm xanlı da oldu, mətbuat naziri eləmədi. Vahid Əziz də mənim can ciğərim, o da orada başqa bir vaxtda Mavin işlədi mətbuat nazirində, o kitabı satıb çap elə. O da eləmədi, heç kim eləmədi. Tariximiz itib batır, bunlar lazım deyirlər. Atam danışardı ki, babamın sözlərinə, Nəriman Nərimanova, Meşədə Əzbi yox, mənim babam nə qədər kömək eləyib. Meşədin də əbsi oğlu, o körünə vermanın dalında bir dənə bany var, Musqa Medyanın yanında. Oraya o problem işçiydi, köyünə baydı o. Gəldi oradan pulardı, verdi bunlara, bunlar məsələn, böyle yolu verirdilər. Nə bilim, hələ padişah vaxtı məsələn, Meşədin məsələn xaric eləyir ki, bunlar gizlətkilə bağlıdır azadda. Bizim şüvələrdə mərdikanda yekə bağlarımız olub. Bəlkə də ola bilsin, mənim babamı da tutardılar, atamı da toparardılar məsələn, o vaxt tutasıb, hamısını öldürürdülər. Köməkliklərə olub, gəldiyimdə o vaxt ki, o hökuməti yarana. Yəni, onu da bilsin, bunlar insaniyyətini nə ediblər? Bunlar əqidəsi kommunist olmayıb. Mənim atam danışardı ki, bunlar gələrdilər Məşədi Süleymanın bağında qonaq olardılar. Bir vaxtı Bakı Musiqi Məclislərində Üzeyir Beydi gəlib, Müslüm Ağamayevdi gəliblər. Bunlar Məşədi Məlikin, Məşədi Süleymanın məclislərinin iştirakçıları olublar. İlk dəfə Bakıda bu evdə qurulub Muğam Tar Məclisləri. Məşədi Məlikin içəri şəhərdəki mülkündə. Vaxtı ilə Bakı ziyalılarının, söz sənət adamlarının tələsdiyi, Məşədi Məlik Mansurovun başçılıq etdiyi Bakı Musiqi Maarif Cəmiyyətində. Bu məclislərin əhatə dairəsinin genişliyi Azərbaycanın ən məşhur xanəndə və sazəndələrini öz ətrafına toplaması, Muğam ifaçılığının vacib tərəflərini müzakirə edib, öyrənmək, öyrətmək zəhdi, öz dövründə də ziyalılar tərəfindən yüksək qiymətləndirilirdi. Mirzə Sadıq, məşhur xanəndə Hacı Hüsü ilə birlikdə Bakıya gəldiyi zaman, qonaqpərvər Mansurovların evinə düşər, musiqi məclislərində həvəslə iştirak edərdi. Arxiv materiallarından bu da məlum olur ki, Üzeyir Hacıbəyov və Müslüm Maqamayev də vaxtı ilə Bakı Musiqi Maarif Cəmiyyətinin fəaliyyəti ilə yaxından maraqlanmış, dönə-dönə Məşədi Məlik Mansurovun evində muğamların təkrar edilməz rəngarəngliklə ifasını dinləmişlər. Üzeyir bəy bu məclislərin muğam sənəti, ifaçılıq sənətimiz üçün böyük əhəmiyyətini qeyd edərək, Məşədi Məlik Mansurovun adı ilə bağlı Bakı Musiqi Maarif Cəmiyyətinin işini yüksək qiymətləndirirdi. Bu gün bu ağırbatman binanın yaddaşında qatı açılmamış hadisələr, xatirələr yatır. Könlünü alıb dindirə bilsən, daş divarlarında ruhunu, səsini, hənirini qoruduğu, onu bənd edən əsr köklərin haqqını istər bizlərdən. Halal hümmət ocaqlarında ən müxtəlif arxivlərə, muzeylərə paylanan irslərini, xatirə əşyaları, eksponatları bir yerə yığıb ev muzeyi, ilk Bakı musiqi məclislərinin keçirildiyi muzey açmaq, musiqi sevərlərin, ora müraciət edənlərin ixtiyarına vermək, həm mədəni irsimizi, tariximizi yaşatmaq, həm də gələcək nəsillərə örnək olardı. Thank you.
Kərhan Mansurov haqqında çox danışmaq olar. Bu da təbiidir, çünki son 20-25 il ərzində Azərbaycanda Azərbaycan xalq professional mədəniyyətini, Azərbaycan xalq professional musiqisini onun qədər nə bilən vardı, nə də ifa edən vardı. Hətta biz bəstəkarlarda həmişə Azərbaycan xalq musiqisinə müraciət eləyəndə köməyi Bəhram müəllimdən gözləyirdik. Yəqin ki, çoxlarınız bilirsiniz, məşhur bəstəkarımız Fikrət Əmirov öz yaradıcılığında Bəhram Mansurovla çox dərin əlaqə saxlayırdı. Fikrət Əmirovun haqqında çoxlu monoqrafiyalar, kitablar çıxır. Çıxıb və çıxacaq. Hansı kitabı açsaz, orada mütləq Fikrət Əmirovla Bəhram Mansurovun şəkilinə rast gələrsiniz. Bəhram Mansurovun yaradıcılıq fəaliyyəti geniş, çox tərəfli və müxtəlif idi. Onun haqqında çox yazılıb, yazılacaq da, danışılacaq da. Bu da təbiidir. Çünki Bəhram özü musiqi ailədəndir. Bəhramın atası da gözəl tarzandı. Əmsi Mirzə Mansur Mansurov, o da gözəl tarzandı. Və şəxsən mən Mirzə Mansur Mansurovla müəyyən vaxt, bir müəyyən müddət işləmişik. Zakir Bağırovla birlikdə ondan ilk dəfə onun çalmağından muğamları yazmışıq. Mirzə Mansurun oğlu Ənvər də gözəl tarçalandı. Sonra da bu nəsil gəlir, belə yaxşı gəlir ki, indi Eldar Mansurov da Bəhramın oğlu bizim gənc bəstəkarlarımızın arasında istedadlı bəstəkardır. Mən Bəhram Mansurovun fəaliyyətinin bir sahəsindən danışmaq istərdim. O da ona görə ki, mən Bəstəkarlar İttifaqının katibi olaraq bu hadisədə, bu işdə həm iştirak eləmişəm, həm də şahid olmuşam. UNESCO-nun xadimləri Bakıya gəlib, Bəhram Mansurovun da çalğısını yazmaq istəyirlər. Onlar əsas etibarən Azərbaycan xalq professional musiqisini yaxşı bilən axtarırdılar və əlbəttə ki, Bəhram Mansurovdan başqa bir ifaçı bu işi görə bilməzdi, onun öhdəsindən gələ bilməzdi. Onlar Bəhram Mansurovu Bakıda, Tbilisidə, sonra Moskva şəhərlərində çox lentə yazıb, sonra o lentləri Parisdə vallara köçürdüb, o valları bütün ölkələrə göndərirdilər və bütün ölkələrin, bütün xalqların musiqi fonlarında o vallar var. Muğam onun üçün hava idi, su idi. Tar qəlbindəki, könlündəki o böyük məhəbbəti izhar eləməyə sevgili vasitəçi. O dindirən təki kimsə dindirməzdi tarını, o danışdıran təki kimsə danışdıra bilməzdi simləri. Onun tarı ilahidən köklənmişdi Azərbaycan muğamatı üstə. Məğrur çaharca, mahur hindi, rast, şur, humayun, secahın min bir çaları, improvizasiyası, qoşa mizrabı, santur mizrabı, özünün xüsusi sağ və sol əl texnikası, sürüşdürmə barmaq, dartma simi vardı. Özü bilirdi, bir də zövq alırdı
sənətinin gizlilərini tələbələrinə öyrətməkdən. Onun müşayiətçilik bacarığı, klassik üçlükdə tam mükəmməl ansambl yaradan ən məşhur sənətkarlar səviyyəsində dururdu. Muğamları öz dilində səsləndirmək, şöbələrini ümumi ansambla uyuşdurmaq, vahid ruhu qoruyub saxlamaq, ən kiçik musiqi parçalarından tutmuş böyük epizodlara, virtuoz zəngulə və gəzişmələrə dək bütün musiqi komponentlərinin fərdiliyini aydın nəzərə çatdırmaq onun sənət məziyyətlərindən idi. Müşayiəti heç vaxt xanəndənin ifasını üstələmir, boğmurdu. Əlif mizravla, çox incə, ifadəli ştrixlərlə köməkçisi olurdu. Azərbaycan xalq musiqisini ürəkdən sevən, ona böyük hürmət edən və hətta deyərdim ki, keşiyində bir əskər kimi inamla dayanmış sənətkarlarımızdandır. Tarzan Bəhrəmin əsl mənada öz mizrabı, öz sarı simi və özünə məxsus olan güclü biləyi vardır. Mən dəfələrlə onun məlahətli çalğısından, xanəndələrimizi ustalıqla müşayiət etdiyindən xeyli ləzzət almışam. Yeri gəlmişkən demək istəyirəm ki, Bəhrəmin bir xüsusiyyəti də var ki, onu Respublikamızın başqa tarzanlarından ayırd etmək çox çətin deyil. Çünki onun öz üslubu, daha doğrusu öz sənət mənliyi vardır. Bax, elə buna görə də Bəhrəmin çalğısını biz hamımız alqışlayırıq. Bəhrəm Mansurovu mən çox illər tanıyırdım. Hələ 40-cı ildən, hətta 38-ci ildən tanıyırdım. Çünki 38-ci ildə mənim atam da, anam da, əmim də da hamı opera teatrında işləyirdi. 38-ci ildə Azərbaycan incəsənətinin dekadası, 10 günlüyü keçirilirdi Moskvada. Onda hazırlıq gedirdi Bəhrəm Mansurov. Orada tamaşalar göstərəndə muğam oxuyanları müşahidə edirdilər bunlar. O vaxt hələ yadımdadır. Ondan başqa 41-ci ildə yadımdadır, opera teatrı İrana qastrola getmişdi. O qastrol vaxtında da Bəhrəm Mansurov da getmişdi. O da orada ifa edirdi, müşahidə edirdi ifaçıları. Sonra yadıma gəlir, 40-cı illərin axırı idi. Gəncəyə çağırmışdılar Bəhrəm Mansurovu. Orada bir neçə opera əsəri qoyulurdu. Leyli Məcnundur, Əsli Kərəmdir, Şah İsmail yadında deyil, qoyublar, qoymuqlar. Və o, Bəhrəm Mansurovu məhz ora çağırmışdılar ki, o ifaçıları hazırlasın. Yəni, ifaçıların bu və ya digər rolda muğam ifaçılarını hazırlasın. Onda yadımdadır ki, əsas ifaçıları Bakıdan çağırırdılar. Məsəl ki, mənim anamı Həqiqət Rzaivanı çağırdılar, Gülxar Həsənovu çağırdılar. Sonra Əl-Əsəd Sadıqovu çağırdılar. Mən həmişə yad eləyəndə onun bir ifaçı kimi, özünə məxsus ifaçılığı var idi onun.
Bir də mənim də yadımda qalan o olub ki, mən çox yaxşı yadımdadır, özdə mən çox yüksək qiymətləndirirəm bunu. Misal üçün, Bəhram Mansurov bu və ya digər muğamı ifa eləyəndə, muğanın bütün dəstgahı bütünlüklə ifa eləyirdi, bütün şöbələrini ifa eləyirdi. Misal üçün, yadımdadır, indi ifaçılar, tarçalanlar var ki, muğamı ifa eləyirlər, bir 5 dəyə keçən kimi qutarır, 10 dəyə keçən kimi qutarır. Xeyr, muğamlar bizim Azərbaycan muğamları çox böyük, zəngi muğamlardır. Və onları əsasən o vaxtlar ifa eləyəndə bütün şöbələrini ifa eləyirdilər. Misal üçün, yadımdadır, Bəhram Mansurov rast çalırdı. Orada Xocəstə şöbəsi var. İndi çalan yoxdur Xocəstəni. Mücrü şöbəsi var. Heç kəs çalmır ona. Dəhli şöbəsi var. Heç kəs çalmır ona. Amma o çalırdı. Dügahda Şah Xətai şöbəsi var. İndi o çoğun çalan yoxdur. Ona görə mən Bəhram Mansurovun çalıqsını çox yüksək qiymətləndirirəm. Onu bir müəllim kimi çox yüksək qiymətləndirirəm mən. Çünki bir müəllim kimi hələ yadımdadır, 40-cı ilin axırlarında yadımdadır. Misal üçün, Rubaba Muradovanın Leylisini bu hazırlamışdı. Bu, onunla dərs keçirdi. Bəhram Mansurov dərs keçirdi. Rubabanın Leylisini Bəhram Mansurov dərs keçib onu hazırlamışdı. Rubaba Leylini oynadı. Və yaxud Sara Qadımovun Leylisini yenə də Bəhram Mansurov hazırlamışdı. O vaxtlar çox ifaçılar, gənc ifaçıları çox hazırlayırdı. Bu və ya digər əsas rollara Bəkir Haşımov, misalçın yadımdadır, Bəkir Haşımov Şahsmalini bu hazırlamışdı. Qulu Əsgərov, Əsli Kərəmdə Kərəmin bu hazırlamışdı, bu hazırlayırdı. Nəzakət Məmmədovanı bu hazırlamışdı. Sonra Rəsmiyyə Sadıqova vardı, oxuyan, bu hazırlamışdı. Və yaxud Salmanov Mayıs vardı. Çox gözəl səsi vardı onun. Bu, Bəhram Mansurov hazırlamışdı bunların hamısı. Bunlar yaddan çıxan şey deyil. Bunlar həmişə yadda qalır, şəxsən mənim yadımda qalır. Çünki Bəhram Mansurovla mənim birlikdə, 10 ildən artıq birlikdə opera teatrında işləmişəm. Mən 72-ci illərin əvvəllərindən işləmişik bir yerdə. Bunlar hamısı həkk olub mənim beynimdə qalıb. Opera teatrının faciəli günü o idi ki, onda o binanın faciəsi ondan ibarətdir ki, opera teatrı yandı. Mən Bakıda deyildim, mən Leningraddaydım bunda. Leningradda mənim əsərim çalınırdı, ona görə mən getmişdim ora. Mən xəbər tutanda, təsadüfən mən xəbər tutdum, mənə deməmişdilər. Mən üstündən 2 gün sonra xəbər tutdum, bilmirdim mən, deməmişdilər mənə. Və bilən kimi təyyarəyə minib, gəldim Bakıya. Və Bakıda o vəziyyəti ki, mən gördüm, opera teatrının damı tamamilə açıq idi, göy görsənirdi, səma görsənirdi. Belə bir vəziyyət mənə çox təsir elədi. Mən elə dayandığım yerdə gözümdən yaş gedirdi. Sonra ümumiyyətlə bir neçə vaxt keçəndən sonra mən xəbər tutdum ki, bu o qədər təsirli olub ki, biz Bəhram müəllim, çox təsir eləyib ona. O davam gətirəmədi. Davam gətirəmədi. Rəhmətə getdi. Hər dəfə Bəhram müəllimi yadıma salanda ən xoş söhbətlərlə gözəl bir insan kimi, gözəl xasiyyətli bir insan kimi yadıma gəlir. Və mən heç bir vaxt yaddan çıxara bilmərəm ki və çıxarmaq da olmaz yaddan ki o bir müəllimlikdən başqa bu, öz ailəsindən, öz balalarına necə tərbiyə vermişdir? Bir ailədə 3 oğul böyüdəsən və 3 oğulun 3-ü də tutduğu hər bir sahədə, hansı sahədə işləyirlərsə, o sahədə özlərinə görə yüksək yerlər tuturlar. Məsəl üçün, mən heç yadımdan çıxara bilmərəm ki, Bəhram Mansurovun tərbiyəsi ilə böyümüş uşaqlar, Eldar Mansurov, bugün, misal üçün, bizim bəstəkarlar içərisində tanınmış bəstəkarlardan biri kimidir Eldar Mansurov. Onu, o böyüdü. Və yaxud onun oğlu opera teatrında bu saat onun yerini tutub elə. O çaldı, o tarda bu saat muğam oxuyanları o
müşayiət edir. Və yaxud üçüncü oğul bu aydın. Məsəl üçün elə bizim bu televiziyada operator işləyir, elə bu gün də bizi o çəkir. Mən onların üçünün də xatırını çox istəyirəm və onları görəndə mən həmişə Bəhram Mansurov yadıma salıram, yada düşür və hər dəfə onu yad edəndə əvvəldə dediyim kimi mən həmişə Allahdan ona min rəhmət diləyirəm. ...1967-ci ildən UNESCO-nun Beynəlxalq Müqayisəli Musiqi Tədqiqatı və Sənədlər İnstitutunun baş direktoru, məşhur tədqiqatçı alim Alen Danielo, UNESCO-nun həqiqi üzvü Jacques Poularek-lə Moskvadan Bakıya gəlir. Dinlədiyi fəxri tituldu, onlarla sənətkarın musiqisindən Bəhram Mansurovun ifasında səslənən muğamlar Avropalıları heyrətə gətirir. Azərbaycan muğamları ilk dəfə ən yüksək səviyyədə Tarzən Bəhram Mansurovun ifasında lentə alınıb, UNESCO-nun kolleksiyasına salınır, valları buraxılır. Sonralar bu beynəlxalq təşkilatın xətti ilə Tarzən dəfələrlə xarici ölkələrə dəvətlər alırdı. 1977-ci ildə Beynəlxalq İslam Festivalında, mayda Parisdə, iyunda Karakasda, İyulda Brno'da keçirilən toplantılara dəvət alır. Şərq xalqlarının Beynəlxalq Səmərqənd Festivalında Bəhram Mansurov misilsiz müvəffəqiyyət qazanır. Muzikalnaya Jizin jurnalı Azərbaycan üçlüyünün çıxışlarını müstəsna məharət və ilham nümayiş etdirən qələbə kimi qiymətləndirmişdi. Müqəddəs, o qədər əl çatmaz bilirdim ki, çünki mən çox gənc idim, həm də bu sənətdə mənim ümumiyyətlə heç adım sanım yox idi. Demək, Bəhrəm müəllimi aralıdan mən ziyarət eləyib keçirdim. Sonra bir də gördüm ki, mümkün edir ki, bu cavan oğlan mənə niyə görüşmədi? Mən dedim, ki, mən ona yaxınlaşmağa qorxdum, o mənə görüşmək istəyir və mən ondan sonra gördüm, çox belə böyük məhəbbətlə görüşdük. Bəhrəm müəllimin bir Allah Taala'dan ona bir çalışmaq bu muğam üzərində inkişaf, muğamı inkişaf elətdirmək bir böyük bir arzusu olub. Mən deyərəm ki, Bəhrəm müəllimin elə bir gözəl xasiyyəti vardı ki, o ayrı seçkini salmazdı. Yəni hamıya o ustadlıq məhəbbətini göstərirdi. Biz o kişinin necə deyirlər, buğunun altından keçməliydik. Beləcə bir qismət mənə də oldu. Yəni, Bəhrəm müəllimlə mənə üçün çox böyük yollar açıldı. Məni Bəhrəm müəllimlə çalıb oxuyan görəndən sonra çox asan mən onun, yəni bu muğamın ifaçısına döndüm. Yəni, hələ yaxşı oxuyub oxumağımı qoçuq qırağa, yəni Bəhrəm müəllim çalırsa, ifa eləsə, alim də oxuyursa, demək bu, buna dair ehtiyac yoxdur bunu təqdim eləməyə. Ona görə mən o barədən çox şadam ki, mən o ustadı görmüşəm. Bəhrəm müəllim məni təqdim eləyib, yəni bu cəmaata, bu Azərbaycana. Hətta Səmərqəndə festivala mənim, məsələn, mən bilirəm ki, onun öz istəyi oldu ki, mən gedim. Rəhmətli zəng edir ki, oğlum dəfiyi götür, gəl, daha demir ki, hara gəl. Bir gördün, konsertlərə çıxış edirdik, gedirdik, televiziyada zapis edirdik.
Sonra bu radioda ki, mənim ən ilk muğam zapislərimi rəhmətli Bəhrəm müəllim gedib yazıb, pozub, ərzə yazırdılar əvvəl. Hamısını o eləyib. Yəni, mənlik olsaydı, bəlkə mən hələ indicən radioda bir dənə zapisim yoxdur. O plastinkaları məni rəhmətli Bəhrəm müəllim yazıb. Yəni, o Bəhrəm müəllimin iştirakı ilə mənim 2-3 dənə muğamım plastinkaya yazılıb, 2-3 dənə muğamım radio verilib. Hamısı Bəhrəm müəllimin zəhmətidir. Yəni, mən cavan adam olmuşam, heç bilməmişəm ki, lazımdır tarix üçün, ya özüm üçün. O işləri mən bilməm. O kişi həməşə o barədə çox görək, uzaq görən insan olur. Bir də onda qədim plastinkalar vardı, onu qulaq asırdı o. Mənə göstərirdi, örgəcirdi. Məktəblərin musiq qrupuna mənə çıxardırdı. Muğamların necə oxunmağı, bəzi guşələri necə eləmək lazımdır. Yəni, Bəhrəm müəllimdən çox-çox mənə nəsib olub işləmək və hələ hindi-hindi o kişi nə deyirdi və nə istəyirmiş, hindi-hindi bəziləri gəlir düşür xəyalıma ki, bu kişi bunu istəyirmiş, belə eləmək istəyirmiş. Yəni, bu da mənim qismətimdə varmış. Bəhrəm Mənsurov, Allah rəhmət etsin, o böyük bir məktəb olduğun bunu muğamı əvvəlcədən əmanından başlayan bilir ki, Bəhrəm müəllim kimdir. Mənə ki, qismət olan qismətlərin ən gözəli, ən yaxşılarından da biri elə Bəhrəm müəllimdən çiyin-çiyinə işləməyimiz olur. Musiqi ocağı hesab olunurdu Bakıda. Babamdan, atam, əmim. Necə olmuş olsa bu çalğılar biz gecə gündüz evdəyə qulağımız alırdı bu çalğıları. Mən atam evdə olmayanda getirdim, tarı çalırdım. Gəlirdi, acıqlanırdı mənə, kim deyib bu tara. Mən və mənim qardaşlarımın formalaşmasında, yəni bir insan kimi, həm atamın, həm anam böyür oğlu olub. Məsələn, açıqı, anam olmasaydı, yəni ki, belə inatçı, nə mən, nə ki, Elxan, nadis bir musiqaya girməyəcəkdik. Çünki atam istəmədi biz bu sənətə girək. İnci sənətdir. Amma ince, mən sonradan tapmışam bu şeyi, niyə görə bu sənətə? Sənətlə məşğul olan adamlara sənət, ya məsələn, inci sənət neçə gün başı, bu sənətə niyə görə inci sənət deyirlər? O qədər daş kəsəyirdi ki, o qədər qara qüvvələr var ki, sənin yan yöründə. Bu görsən ki, belə sap kimi nazik bir belə çıxır yoldur, bir dənə orada təmiz. Onları daş kəsəyir, gəl kəsəsən, gedəsən. Çünki həmişə o bilməyənlər çox olublar, bilənlər həmişə daş atırlar. Anam məsələn arzusu idi, həmişə elə gəldirəm, Allah şahid ki, məsələn, həmişə deyərdi ki, istəyirəm oğlanların biri kompozitor olsun, biri dirijor olsun, biri də tarçalan olsun, elə elən çiğdə oldu elə. Elə bir ki, dedən, barmadın ağzı elə bir faldı elə, ağzından da çıxdı, o da oldu. Bəxtəvər günlərin, Bəhrəm müəllimin tarının səsinə, həyat yoldaşı Münəvvər xanımın isti ocağına, qonaq qaranın yığışdığı, hər günün tüsü sənət bayramına çevrildiyi vədələrin tarixi yaddaşıdır bu lent yazıları. Atası Məşədi Süleymanın məclisləri davam edirdi sanki bu evdə. Qonaqları Xan Şuşinski, Həqiqət Rızayeva, Yavər Kələntərli, Rübabə Muradova, Tələt Bakıxanov, Mirzə Mansur, Qurban Pirimov, Seyid Şuşinski olardı. Səhnəmizin karifeyləri, musiqimizin azmanları ilə bağlı bu yazılara, qəzet, jurnal kəsikləri, lentlər, fotolar, arxiv materiallarına görə çoxlarımız minnətdarıq Münəvvər xanıma. Həyat yoldaşının sənəti ilə bağlı hər şeyə diqqət kəsilən Münəvvər xanım, Bəhrəm müəllimin ilk dinləyicisi,
tamaşaçısı, lap elə tənqiçisi idi. Və nə yaxşı ki, bu lentlərdə o özü də yaşayır. Qayğıkeş ana, həyat yoldaşı, gələcək nəsillərə örnək olası Azərbaycan qadını kimi. Atam öz xatirələrində danışırdı. Deyirdi ki, hələ bu uşaqlıqdan bunun tarı olan ehtirasıdır. O qədər artmışdı ki, çünki o da vaxtilə o babasının, əmisinin, Mirzə Mansurun yanına gələn sənətkarlar ki, vardı. Onların hamısını görürdü. Gecə gündüz bu musiqi səsi, bu oxuyanların, çalanların ifaları hamısı bunun qulağındaydı. Atası evdən gedəndə qeydib sonra gəlir evə, baxır, görür ki, tar, məsələn, yerin deyişir. O saat hələ deyirdi, yəni tutarı kim toxunur. Hər dəfə gəlirdi, deyirdi, axırı günlərin bir günü atam qeydirdi ki, bəs, mən toxunmuşam. Amma deyir, mənim maraqlı olur ki, bəs, sən bunu hardan bildin ki, bəs, tarın mən toxunmuşam. Deyir, tarın kökündən. Bizim bu böyük sənətkarlarımız, oxuyanlar, özləri də həmişə dildə gəzdirirdilər. Özləri də onu etiraf edirdilər ki, Bəhram Mansurov, tarı həmişə kökdür, düppədür. Siz soruşa bilərsiniz ki, məndən ki, kimlər olmuyor bu evdə? O suala cavab yoxdur. Amma kimlər olub, onun adı arası kəsilməzdir. Seyid Şunski, Xan Şunski, Həqiqət Rizayla, Yalda Kənəfərdi, Əlifət Sadıqov, sənətkarlar hamısı o evə gəlib yığışırdılar. Məsələn, atam da o vaxtı ilə məsələn, bu məclislər ki, keçirilirdi, bu baban gülün, atamın babası gülün məclislərində. O da bütün bu adətləri, bu ənənələri hamısını davam eləmək kimi, o işləri hamısını məsələn, öz evinə çağırırdı. İmkanı daxilində yığışırdılar orada, cürbəcür bu muğamlardan çalırdılar, oxuyurdular. Həmişə yeni-yeni bu muğama yenilik götürürdülər. Atamın hələ bütün həyatı hamısı öyrənməli dəstur. Tək onun çalmağıdır, ümumiyyətlə onun bu böyük ali canavlığı, insanlığı. Orada oturanda mən həm anamı da, həm onun ruhunu, atamı da onu çağırırım. Onları da hiss edilməzdim. Hər dəfə də çalanda öz-özümə, beynimə vururdum ki, sən necə edəməsən, mən də o cür girməliyim. O teatr, o kişini öz həyatından çox istəyirdi. Leylisi idi sinəsinə sıxdığı tarı, Məcnun idi sənətindən ötürü. Kərəm kimi məşələ dönüb yanırdı. Qoruyurdu muğamlarımızı yadxallardan. Leyli və Məcnunu, Aşıq Qəribi, Şah İsmaylı 55 il idi müşayiət edirdi səhnədən. Yarım əsr sərasər milli operamıza xidmət elədi. Klassik musiqimizə, muğamatımıza, ifaçılıq xanəndəlik sənətimizə yol göstərdi. Ən gözəl, layiqli səsləri arayıb axtarır, qayğısını çəkirdi evladı kimi. Onlar həmişə aramızdadılar. Hər gələn nəsil onları yad eləyəcək. Adları musiqi tariximizə fəxrlə, fəxarətlə yazılan Məşədi Məlik, Məşədi Süleyman, Mirzə Mansur, Bəhram Mansurov. Ən əsası odur ki, bu nəsil şəcərəsi qırılmasın. Thank you.
Bugün atasının 55 illik sənət dünyasını yaşadan, yadigar tarının səsini əzəmətli opera teatrının səhnəsindən əskiltməyən Elxan Mansurov və onu əvəz edəcək nəsillər kimi.